Salam dostlar, dünən Real Manchester oyununda Valverde doğrudan da çox super idi. Mən belə möhtəşəm Realdan belə oyun gözləmirdim. Oyunun adı məncə Valverde idi. Yəni Real Manchester oyunu deyil, Valverde idi bu oyunun oyunu. Çox super oynadı. Sizin fikrinizcə Manchester City orada Realı belə darmadağın edə biləcəkmi? Yorumda yazın və kanalıma zəhmət olmasa abunə olun. Like atın, zəhmət olmasa xahiş edirəm. Sizin fikrinizcə Real Madrid orada Manchesterə uduzacaqmı? Zəhmət olmasa sizdən çox xahiş edirəm. Kanalıma abunə olun və like atın. Sizdən çox-çox xahiş edirəm. Yorumlarda sizi gözləyirəm. Abunə olun və like atın.